Değerli izleyiciler, Yeni Yasamalda 77 nömrəli avtobusun son dayanacağı Əsəd Əhmədov küçəsi 17 mərtəbəli binanın 14-cü mərtəbəsində 62 kvadrat ümumi sahəyə malik 2 otağa düzəlmə mənzilin dəhliz hissəsindəyik. Burada mənzilin dəhliz hissəsi yerləşir. Burada mənzilin sanitar qovşağı yerləşir, aksesuarlar da təmin olunmuşdur. Kifayət qədər geniş ölçüyə malik dəhliz hissə var ki, siz burada istədiyiniz qardırob mebelini rahatlıqla yerləşdirə bilərsiniz. Burada mənzilimizin qonaq otağı yerləşir. Mətbəx studiya şəklindədir, amma ara kəsmə şüşə ilə örtülmüşdür. Kifayət qədər gözəl proyekt çəkilmişdir. Bir otaqdan iki otağa bu şəkildə düzəlmişdir. Burada mənzilimizin mətbəx hissəsi yerləşir, mətbəx mebellə təsis olmuşdur. Mənzilin qarşısı açıqdır, gün düşən mənzildir. Orta mənzildir, uqlavaya düşmür. Qazı, suyu, işığı daimidir. İstilik sistemi kombidir. Tam hazır bir mənzildir. Burada isə mənzilimizin yataq otağı yerləşir və yataq otağından eyvana çıxış var. Mənzil qeyd edək, 17 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. 62 kvadrat ümumi sahəyə malikdir. Bir otağın iki otağa perdeyək olunmuşu, yəni düzəlməsidir. Mənzilin qiyməti 116 min manat başlanğıc qiymətdir. Real alıcıya endirim olunacaqdır. Burada isə mənzilimizin eyvan hissəsi yerləşir. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan əlaqə nömrəsi ilə əlaqə saxlayıb mənzilə əyən şəkildə baxa bilərsiniz və ətraflı məlumatı əldə edə bilərsiniz. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə və mənzildə görüşənədək Allah alana və satana xeyir versin.